İqtisadi İnkişaf Nazirliyi və Standartlaşdırma, Metrologiya və Patent üzrə Dövlət Komitəsi bazarı keyfiyyətsiz mallardan, o cümlədən yodlaşdırılmamış duzlardan qorunmaq üçün səlahiyyətlərindən istifadə etmir. Belə bir ittihamla yolun 8-də Azad İstehlakçılar Birliyinin sədri Eyüb Hüseynov məişət duzu bazarının monitoringinin nəticələrinə həsr edilmiş mətbuat konfransında çıxış edib. İqtisadi İnkişaf Nazirliyinin gözü qabağında yodlaşdırılmamış ağır metallarla zəngin duzlar ticarət şəbəkəsində satılır. Standartlaşdırma, Metrologiya və Patent üzrə Dövlət Komitəsi duzun əmtəə nişanının və markalanmasının imitasiyasına göz yumur, deyə Hüseynov bildirib. İyunda Bakı, Sumqayıt və 30 rayon şəhərdə kezirilən monitoringlərdə məlum olub ki, satılan duzların 15%-i yodlaşdırılmayıb. Hərçənd qablaşdırmada başqa şey yazılır. Ölkənin qərb rayonlarında vəziyyət daha pistir. Orada Masazır gölündən xam mal qəbul edən zavod dikilib. Hər gün buradan Şəmkirə 150 ton xam mal göndərilir. Testlərimiz göstərir ki, təkcə Azərduzun buraxdığı duz yodlaşdırılıb. Eyni zamanda Naxçıvanda istehsal edilən duzda da yod aşkarlanmayıb, deyə Hüseynov qeyd edib. Hüseynov onu da qeyd edib ki, Azərbaycanda saxta, Artyom Sol, Ukrayna və Salina duzları satılır. Ancaq nəzarət orqanları bu faktda göz yumur.